Salam. Deməli, mən kamera qarşısında danışırım. Atam, mənim atam rəhmətə gedib. Kör bağırsa var. İyulun 11-ə atamın səhər-səhər, saat 6 rəhələyəndə təxminən. Pristopu tutub gətirmişəm Sabrovad rayon manisiyasına, cərrahiyyə şöbəsinə. Orada Şahin Cəhərov gəlib baxıb, gəlib baxan olsa deyib, apendisitdir. Üçün, mən göndərib tezən niyaz doktorun yanına uz ilə. Oradan da müayənədən keçmişəm, tezdən qayıtmış o banisiya. Mənə deyib, təxminən bir saat gözləyən əməliyyat eləyəcəm. Şahin doktor bizi mənə gözlətdi atamın saat 3-ə qədər. Ağır kəsici ilə. Getdim, soruşdum ki, bunun ağır kəsici olmazaq, və belə bunun olmaz ağır kəsici. Bu yerlə ağır kəsici ilə bunun təsiri ilə. Dedim, nə rahatım, bu olan olub, indən belə nə olacaq, mənim idi. Dedim, axı, bu indən belə nəsə olar, birdən nəsə olar, qayıt dedi ki, indən belə mən deməyəm oldu ki, əməliyyət eləyəcək, kör bağırsaq partlayacaq, götürəcək, təmizləyəcək, çıxıb eləyəcək, nə rahat olmaqlar. Əlimizin üstə xəstə var, onu əməliyyət eləyə bilmək. Dedim, əgər burada mümkün deyilsin, gecə olacaqsa aparım Əlbaran və ya Şirvana haras, Bakıya da da. İmkan vermədim. Dedim, nə rahat olma, özüm əməliyyət eləyəcəm burada, bir şeydən nə rahat olma. Gözlədik, saat 3-ə qədər evlə getdim, dedim, şey eləmədim. Saat 3-də gəldi, axırıb, saat 3-də əməliyyət elədim. Əməliyyətdən sonra gətdik palataya, narkozdan atdan ailədə özünü yaxşı hiss eləyirdim o vaxt. Gecəm də sərbəst yatdı, rahat. Səhər tezindən cücü ayın 12-si günü. Başladı cübunda köp yaramağa, ağırlar bərkmək. Getdim Şahin doktora belə dedim, yenə xeyir yoxdur. Dedi ki, nə rahat olma, mənim neydi? Mənki sözləri yəni, təkrarlan mənə dedi, nə rahat olma, yəni, mənim neydi? Sağaldacaq, başımla cavab deyəm. Mən dedim, həkimdir, ta, arxayın oldum mən. Dedi, belə xəstələr məndə olur, tez-tez yəni ki, əməliyyət edirəm, köp, nə bu, qusmaza da olur. Əksən yesin tez-tez, qoy qusmaq xeyirdir. Çıxdım, gəldim evə, təxminən 5 gün keçmişdi üstündən, gündəlik yanıma gedirdim, elə həmən vəziyyət edin, gəlləyiş oxuyur. Elə axırıncı gün gedirdim, getdim, deyim ki, bunu nə vaxt çıxar bizim buradan banisiyyə, nə vaxt çıxaracaq? Qayt edib, birinci günlərə atım, atılır, sağ salamat, yəni ki, keyləyəcəm, göndərəcəm, gələcək yoxsa, 200 manat da pul hazırlayarsın, götürüb apararsın. Dedim, problemdir, pulu da verək ki, nərə atmaq. Mesistralarımın da hamısını nə əziyyət çəkmişdim, hamısını da haqqım vermişdim. Qalmışdı Şahin doktor. Şahin doktor da mən demişdim, nə demişsiniz, iliş bir kişinin salıb, nə deyirsiniz, problemdir. 200 manat demişdi, demişdim, verirəm. Gəldi, səhər tezindən mən qaydandan sonra nəsə ürəyimdə qara qaldı, 15-i günü səhər-səhər. Tezindən axşam işdən çıxandan sonra qardaşımın maşinindən gəldi üç banisiyə. Gəldim, gördüm, tüm palatanın cəmatı yalışıb, atam və yatan palatıdır. Getdi yanına, getdi gördü ki, atam artıq ki, canı ilə əlləşir, can. Çıxdım koridoruna qədər dejunu deyə qışqırdım, heç kim gəlmədi. Oraya qaçdım, buraya qaçdım, heç kim gəlmədi. Şahin doktoruna qədər zəng elədim, açmadı telefonu. Qardaşımın düşdüm aşağıya maşinə, evini getdim, tapa bilmədim evində. Artıq ki, yolda mənə zəng elədi qardaşım ki, atamız keçinib. Gəldim ki, tezdən banisiyaya, xeyl ağlına qədər zəng elədim Şahin doktoruna, heç kim. Axı, bizdən xəstəni götürəndə o özü götürmüşdü axı təhlil. Niyə xəstəmizi təhlil vermiş ki? Mən burdan xahiş edirəm. Cənab Oqtay müəllim, Şirəliyevdən. Haçana qədər birinci həkimlər millətin talihi ilə oynayacaq? Haçana qədər axı birinci insanlar caban-caban öləcək, həkim ucubatından? Gül kimi işləyirdi, özü də usta işləyirdi, sap-sağlam insan idi, ev üstündə dəmir vurdu, işləyirdi. Axı, niyə görə o hençiyyət caban yaşında? Mənim anam da həkim ucubatından idi. Haçana qədər birinç